Mənim oğlum Abbas Hüseyin Qobustan həbsxanasında yatır, 20 il məhrum ediblər onun cavanlarından, 20 il iş kəsiblər. Qobustanda oran rəisi, hep onu döyür, incidir, vurur. Axırda telefonla danışırdım, özümü sakit edirdim. Elə indi ki, dördüncü günü bu telefonla danışmadı. Deyiz, səhv eləmirəm, sayın 13-cü idi. 13-cündən bəri mənim oğlumla nə danışıram, nə bir şey. Ondan qabağa da elə danışmamışam oğlumla. Elə bu vəziyyətdəyəm mən. Hələ indiyə kimi bir xəbər yoxdur. Onu başını yarıblar, vurublar, üzüyü, gözü cırmaq, aparırlar. Bizə zəng gəldi, zəng dustaqdan gəldi, daha doğrusu. Başqa dustağı da harasa aparırdılar, ondan gəldi. O da dedi başı, mənə boyun almadılar ki, bəs bunun başı yada yarılı bilir. Amma mən başladım axtarmağa. Getdim Kürdəxanlıda dedi, Kürdəxanlı rəis dedi, buradadır. Mol burada olub, burada hər şey yaxşı olacaq. Bunu bu, yaxşı, mənim oğlum avtomobilə neyinib, o pavonu yüksəltmək üçün, ondan sonra vəzifə almaq üçün, onun övladı yoxdur ki, döyür, vurur. Mənim əgər varım, dövlətim mənim övladımdır. Mən var, dövlət də versələr, mənə lazım deyil, mənim övladımdır. Mən bu dövlətdən istəyirəm, bu prezidentdən istəyirəm, mənim övladımı qaytarıb mənə versinlər. Mən işgəncə istəmirəm. Sən günahsız insanı tutubsan, basıbsan türməyə. Hələ də indiyə kimi döyürsən, vurursan, düzgündür. Hansı düzgünlükdən? Oğrular qalıb çöldə, ərlər qalıb çöldə, narkomanlar qalıb çöldə, düzləri basırsan, özünüzü təmizə çıxardırsınız. O deyir ki, deyir, xaricdə biabır oluruq, biabır oluruq. Biz onları biabır eləmirik. Onlar özləri biabır eləyirlər. Biz Siz bir sayede teşhaneye gitmiştiniz. Oğlunuzla görüşebildiniz mi orada Yok, yoksa? hiçbirisini görüşebilmemişim ben oğlumla. Ben her yere şikayet edirim. Elmira Süleymanova da edirim. Mesela bir eve gelip maraqlanmır, baxmır. Mektup yazarım, mektubuma cevap gelmir. Ben ne hara gitmeliyim ki? Zakir Karayev bu işe neter bakır. Bak, İlham Əriyev bu işe neter bakır. Eğer Siz kırmızı xaça da müracaat edin. Kırmızı xaça da müracaat edilmişim. Kırmızı xaçtan da haber yoktur. Təcridxanada size ne dediler ümumiyyətlə? Kimse kabul etti mi size? Dediler ki, ha, buradadır. Dedim ne dedi? Dedi, ayaklarında şiş var. Yüzü gözü cırmaqdır, boğazı belə. Yanına da adam bırakmış ki, öz-özünə xəsarət eləməsin. Abbas dünyasında öz-özünə xəsarət eləməz. Bunlar öldürərlər, deyərlər öz-özünə xəsarət eləyib. Amma mən övladımın sağlamlığını istəyirəm. Mən avtomobilin övladı yoxdur. Oran işçilərin övladı yoxdur. Yaxşı, avtomobil oranın böyüküdür. Nəzarət eləyə bilməz, baxa bilməz. Əgər bu başımla əgər deyir, o, necə deyirlər, tuşdağa mən cavab deyəmsə, baxmalıdır, maraqlanmalıdır. Nə bilim, düzgünlük yoxdur, haqq ədalət yoxdur. Deyim, bu axırıncı dəfə Kürdəxanaya köçürülmə nə ilə əlaqədar idi? Kürdəxanaya köçürmək, deyək ki, mən orada işittim ki, Abbasda döyülmək haqqında verim məhkəməyə Yalçın İmanovla bağlı, ona görə də Abbası gətirirlər. Vəkili Yalçın İmanov deyirsiniz. İşte, Avtandil dediyiniz şəxs də Qobustan həbsxanasının rəisidir. Yalçın İmanov onu görüb döyülməyi, necə deyim, çarmıxat çəkməyi, canını yayıma verdiyinə görə, ona görə onu incidir. Bu da Yalçın İmanov gördüyün deyib də. Siz o Yalçın İmanovu da vəzifəsindən, çörəkindən, işindən eləyibsiniz. Qriyyətdə oğuldur ki, qriyyətinə sığışmayıb da, gözü yumlu keçməyib deyib, həqiqətən belə şey var. İndi Abbas da ona görə də güya, bunlar deməklə Yalçın məhkəməyə, həmin çarmıxat çəkmək məhkəməsinə görə, ona görə gətiriblər ona. Onu gətirəndə başa salmaq. Oğlunuz rəisi məhkəməyə verib işgəncələrlə bağlı. Və işgəncələrlə bağlı güya elə deyirlər ki, rəisi məhkəməyə verib. Onu da mən Kürdəxanlı deyişdim. O da Yalçını İmanovu işdən çıxartmağa görə, ona görə də bu da verib. Ya, həqiqətən də heylədi. Yalçın İmanov görüb, qravaq qolların qandar kəsib, ayaqlarını görüb, gətirib sonra neçə gün saxlayıbsan dar ağacından, sonra gətiribsən qravata çarmıxa çəkibsən. Öz övladı çarmıx, öz övladın çarmıxa çəksə nə tər olar? Ümumiyyətlə, Abbas deyib mi, nəyə görə ona qarşı münasibət dəyişib ona və ona işgəncə verilib? Abbasla görüşəndə
deyib. Abbas bəzi vaxtda deyirlər, Abbasın çox rəyi yumuşaqda, indi yaxşıdır, belədir, çox şey mədimdir. Deyim, hələ balaca sakit olurlar, sonra bir də görürsün, qudurmuş it kimi qalxırlar. Cəmatı çiynəməkə, elə şey harada var. Təqdir eləməyək canlı yəndəsiz. Vəkil yəni... Vəkildir, gedəndə bıraxmayıblar. Yəni, Kürdəxanında görüşəm. Yox, vəkil gedəndə bıraxmayıblar. Vəkil, demə, bilib başın yarılma. Nə vaxt gedib vəkil, rəhmə xoğuz? Vəkil, dünənki günü vəkil gedəndə bıraxmayıblar. Nə deyiblər ona? Deyiblər ki, ədriyədə sən kağızın yoxdur, sənin qovustana kağızın var, bura kağızın yadın yoxdur. Kim deyib ona, hansı rəsmi deyib? Da onu dəqiq mən bilmirəm. Vəkili kimdindir? Vəkili şey, Farizdir, təzəlikcəm də Cavaddır. Cavadda ələ gedib çıxa bilməyib. Konkret neçə gün də görüşmürsünüz, əlaqə saxlaya bilmirsiniz? Çoxdan. Telefon əlaqəsi təxmin. Mehmanın ayından bəri, o mehman ki, ayın 7-8-idir, 8-idir. Siz mitikaça keçirdəndə ondan bəri o bir dəfə zəng eləyib, deyib ki, mən başım ağrıyır, deyirsən, mən incidirim, 3-4 il deyim, vəkil gəlsin. Mən onunla da getmişəm, şeyə, o, bunların böyüyü var ya, ora. Orada ağəli deyəm, kimdir? Leyli ilə getdik, Leyli Hacının yoldaşınla getdik, ikimiz ora, 28-ə. Ha, dedi, biz başımızla cavab deyik, nəmliyik. Pintensiyyə xidmətə getmişdik siz, hə? Deyilsin, kişinin adı Ağali idi. Belə şey olmaz, döyməzlər, vırmazlar. Əvvəl, qabaqçadan xəbərdarlıq elədik, ha. Ayın 12-sindən də bəri, bu vəziyyətdə. Demişdiniz ki, oğlunuzla bağlı yeni cinayət işi açılması təhlükəsi var. Ümumiyyətlə, dəqiqləşdirə bildinizmi ona bağlı hər hansı bir iş açılıb, yoxsa yox? Güyə, mən elə bilirdim, təzədən buna iş açmaq üçün. Də 20 il veribsən, sənin bunun hayatını məhv eləyibsən, ömrün gününü alıbsən əlindən. Sonra dedilər ki, yox, bu bizi verib şeyə, məhkəməyə. Döyülməklə bağlı, bu bizi verib məhkəməyə. Sən bunu döyəcəksən, bu da verəcəkdən məhkəmə. Məhkəmə də onlarında. Necə deyim? İndi yenidən niyə döyülübdür o? Nəyə bir işgəncə? Yenidən, güya mən vəkil şeydən işitdim ki, anlaşmamızlıq olub. Yəni, Cavaddan, Cavad Hacının yanına gələndə, güya o deyib. Amma yox, yerdən döyəndə bir ahar aparanda xəbər verməliydi valideynlə. Deyirdi, məni filan yer aparırlar, filan məhkəm. Necə anlaşılmazlıq olub, kimlər kim arasında? Bir, bir, amma günahları öz boyunlarına götürmək istəmirlər də. Yerdən də döyə deyə, sürgə-sürgə, paltar əynində bu adamın olur, cırıq-cırıq, əl qanın içində aparıblar bunu. İçəridə tibbi ekspertizadan keçirdi mi məhkəm? Yox, heç kəsə vəkildə buraxmırlar, keçirmək də istəmirlər. Həkim müayinəsindən keçib içəridə xəbəriniz yoxdur? Yox. Ondan bilmirəm, dəqiq deyə bilmərəm. Çünki bunlar döyülməyi eləməyə deyəcəklər döyülməyib ki, hər şey yaxşıdır. Məhkəmənin o vaxtı bilinmir, yəni yəqin ki... Məhkəməni qapalı eləyiblər. Eləyiblər. Qapalı məhkəmə eləyiblər, da bilmirəm. Mən o dünənləri farz edir ki, qapalı məhkəmə olub ki, türmədə. Qapalı. Türmədə. Bir dəfə də qapalı gətirmişdilər də, orada qapalı. Yox, aplasiya. Əvvəl amma türmədə eləyirmişdər məhkəmə. Türmədə qabaqlarında tort, çay, qabaqlarında hakim də orada, heylə məhkəm olur. Əgər məhkəmə sən avtomobil bunu döyübsən, vurubsan, buna məhkəmə edirsən, sən də məhkəmə eləmək lazımdır, sən də gəlməlisən. Sən niyə gəlmirsən? Mən oğlumdan bezməmişəm. Mən oğlumu istəyirəm. Mənim oğlumu qaytarsınlar, versinlər mənə. Mənə nə var lazımdır, nə dövlət lazımdır, nə pul lazımdır, var da bunların, dövlət də bunların, pavonlar da bunların, əsəksinlər də bizdən. O asuda yaşayaq da. Siz dediniz, onun sonuna müraciət edəm, istəyirəm, hə, mən eləmişəm, amma cavab vermir, neçə dəfə də zəng eləmişəm. Heç vaxt, o 20-25 ildir mənə baxmayıb, mənim cavan vaxtımla, uşaqlarım balaca olan vaxtına, dar yerdə yaşamışam, Tarqova deyimi satılıb, ona baxmayıb, indi mənim oğluma baxacaq. Nə eləmək istəyirsiniz indi? Nə eləmək istəyirəm? Bütün xarici dövlətlərə şikayət eləmək istəyirəm. Məsəl üçün, prezidentdən şikayət eləyirəm ki, prezident, əgər bu məmurların böyük sənsənsə, sən ölçü götürməlisən. Mehriban Əliyev, bu dövlətin böyük sənsən, sən ölçü götürməlisən. Mən bunu bəyanat vermək istəyirəm ki, bilsinlər. Xarici dövlətlərdən də kömək istəyirəm. Bütün ölkə bilsin, bütün Avropa bilsin. Da mən çəkdiyim, tək mənim oğlum çəkməyib. O zulmü mən də çəkmişəm.
Mənim övladlarım da çəkib. Harada onlar? Beni şeyarda görücüm. Düzləri basıbsa, yaxşı, Talih yalan danışmaz ki, Talih Bağırov. Talih Bağırov deyib ki, abasın başı yarılmışdı. Talih deməmişdən qabağa ben işitmişdim. Məndən gizlədirdilər. Əli, yüzü, gözü qanına parlar. Bax, Talih Bağırovu da yuxudan dururlar, incidirlər. Bunlar bilmirəm, bunlardan nə istəyirlər, mən bilmirəm. Bu, Talih Bağırov 3 ayın ərzində bunlar tutdular. 3 ayın ərzində buraxmışdı da həbsxanadan. 3 ayın ərzində 50 dəfə tutubsan, hara çağırıbsan, gedibsən, bunun zavodu yox, yadı yox, mənim oğlum əlinə silah alsın, Talihə qorusun, ya da Talihə mavin olsun. Bir yeri də qutarmayıb, baxıb, mavin olan ya direktor olmalıdır, ya müdür olmalıdır, ya prezident olmalıdır Talih, Abbas da onun mavin olmalıdır. Bəqə yalan deyirəm. Tələbiniz nədir? Tələbim budur ki, bu tutulan oğlanlarımla yaşıd, o birilər də qardaşıdır. Mənim tələbim budur ki, onlar azad olsun, birinci tələbim budur. İkinci tələbim də budur ki, avtomobil bu ədə son qoysunlar. Bu cəmatı döyürlər, incidirlər, tuturlar ha. Heç nəyin üstündə tuturlar, bu işə son qoysunlar. Mənim tələbim budur. Çox sağ ol.